Amma görsənən odur ki, Türkiyəyə qarşı hibrid müharibə dediyimiz hibrid təhdidlər də artır. Məsəl üçün son elə siz də qeyd elədiniz, məsəl üçün həm Şanlıurfada, həm Kahramanmaraşda o iki gəncin məktəbə girib körpələri güllələməsi, o müəllimin ölməsi, bu bizi cəmiyyətləri daxildən sarsıdan bir aksiyalardır. Və eyni zamanda da bir güc nümayişidir. Xatırlayırsınız, bizdə də Azi olayları olmuşdu. Belə götürəndə, məsələn, Azidə onun üzərində tələbə qətlə yetirilmişdi filan. Yəni belə götürəndə deyərlər ki, 10 nəfər, 15 nəfərdir, amma o mesaj idi. Hansısa dövlətlərin Azərbaycana mesajı idi ki, bax belə eləyərik. Və Azərbaycan Neft Akademiyasında, niyə Neft Akademiyasında? Çünki Azərbaycan neft ölkəsidir. İndi Türkiyədə baxın, mesaj vermək istəyir hansısa dairələr ki, bax gəncliyim mənim əlimdədir. Gəncliyini mən istədiyim yöndə yönləndirərəm. Bugün bir çox ölkələrdə, məsələn Rusiya olsun, Çin olsun, bəzi ölkələrdə artıq bu sosial şəbəkələr tam nəzarətə alınır və hətta məhdudlaşdırılır. Niyə? Çünki fikirləşin, bizim gəncliyi, bizim əhalini, bizim insanları başqa mərkəzlərdə yaradılmış sosial şəbəkələr formalaşdırır. İzah edə bildim. Məsələn, həmin məlum oldu ki, həmin gənclər ikisi də həm bu belə deyək də beynəlxalq şəbəkə oyunlarında oynayıblar, iştirak ediblər, göz beyinləri yuyulub. Və o gəncliyin əgər beyinlərində, qəlblərində milli ideoloji dəyərlər yoxdursa, onlar tez sirayət edir ora. Yəni indi müasir gəncliyi necə yetişdirirlər? Məsələn, mən indi bu danışıram, bəziləri deyə bilər ki, Tural bəy, bu biraz topik filan. Xatırlayırsınız, Netanyahu dedi ki, kimin əlində telefon varsa İsrail oradadır. Xatırlayırsınız, dedi ki, İsrail hər yerdədir. Kimin əlində telefon varsa İsrail oradadır. Kimin bank kartı varsa, Visa, Master varsa İsrail oradadır. Və düz də deyir. Yəni izah edə bildim. Yəni bu baxımdan təbii ki, Türkiyədə mesajlar verilir və Türkiyədə bu mesajları həm ala biləcək, oxuya biləcək, həm də cavab verə biləcək gücdədir, şükür Allaha. Amma biz bu proseslərdən dərs götürməliyik, mənə belə gəlir. Biz özümüz Azərbaycan olaraq dünyanın hansı istiqamətə getdiyini doğru oxumalıyıq, addımlarımızı doğru atmalıyıq. Yəni belə deyək, beynəlxalq kampaniyalara uyub Azərbaycan maraqlarını təhdid eləməli deyilik. Məsələn, bir nümunə gətirim. Gördünüz, Azərbaycan İran məsələsində birmənalı olaraq Amerika və İsrailin yanında durmadı. Düzdür, ya düzdür, birmənalı olaraq İranı müdafiə də eləmədi, yəni onların qarşısına, amma etiraf elədi ki, İran mənim qonşumdur, orada 40 milyon türk var. Və mən istəmirəm orada bombalansın, mən istəmirəm orada fəlakət olsun. Niyə? Amma bizi o savaşa çəkmək istəyənlər var idi. Hətta ərazimizə dronlar belə atıldı. Naxçıvanın aeroportu vuruldu. Aeroport niyə vurulsun? Oradan Amerikanın və İsrailin təyyarələri qalxmır, oradan raketlər atılmır İrana, oradan İrana hər hansı bir təhdid yoxdur, düzdür? Hətta əksinə oradan yardım tırları keçir. Yaxşı, onda kim idi bunu eləyən? Kim idi Türkiyəyə raketlər atan? Kim idi biz o prosesə? Və Azərbaycan ayıq-sayıq oldu o məsələdə, doğru addım atdı və Türkiyədə indi bax o ayıq-sayıqlığı idarə edir və maraqlısı nədir Heydər bəy? Bax qarışıq bir belə deyək də qat siyasi və hərbi oyunlar gedir. Bu qat-qatdır. Yəni bu baxırıq məsələn indi bütün dünya nədən danışır? Məsələn İran, Amerika, İsrail qarşı durmasından. Amma bu tərəfdə İsrail Livanı işğal edir az qala. Neçə kilometr daxilə keçir və açıq bəyan ediblər ki, biz Livanda yaşayış məntəqələri quracağıq və özümüz üçün təhlükəsiz bir zona yaratmaq istəyirik. Eyni zamanda Suriyada proseslər gedir. Suriyada Amerika ordusunun hərəkətliliyi var. Amerika ordusunu yavaş-yavaş çıxardır. Orada terrorçuların fəaliyyəti, o YPG dediyimiz terrorçuların fəaliyyəti, Türkiyəyə qarşı oradan fəaliyyət, Türkiyənin orada fəaliyyəti. Yəni belə deyək də bir dünyanın diqqəti, nəzəri İran və Amerikaya yönləndiyi bir halda digər proseslər də çox sürətli şəkildə davam edir. Məsələn, Azərbaycan-Rusiya yaxınlaşması. Düzdür? Bu nə oldu ki birdən-birə? Baxın, biz Rusiya dedi, biz kompensasiya veririk, biz filan, Azərbaycan dedi, qəbul edirəm. İzah edə bilir. Yəni, demək ki, altda daha böyük təhlükələr var. Hər dövlətdə o təhlükələri görməlidir. Mən əslində Azərbaycanın bu təyyarə məsələsində Rusiya ilə bir ortaq dil tapmasına sevinirəm. Çünki biz birdən-birə bütün ətrafımızdakı ölkələrlə düşmən ola bilmərik. Rusiya, İran, Ermənistan filan bunlarla eyni zamanda cəbhə açıb siyasi, iqtisadi
bir hərbini qoyuram qırağa, siyasi iqtisadi səhvə açıb bunlarla vuruşmağımız bizi təhlükə altına atar və heç kim, baxın, dünyanın elə bir zamanda yaşayırıq ki, seçilmiş legitim prezidentə, yəni BMT tərəfindən qəbul olmuş, BMT kürsüsündə çıxış edən prezidentin başına torba keçirib qaçırılan bir dönəmdə yaşayırıq. Günün günorta vaxtı, mənim bombam var, sənin olmasın deyib, gəlib hansısa bir başqa dövləti heç bir BMT-nin sanksiyası olmadan, heç bir hüquqi əsas olmadan İranı günün günorta vaxtı bombalayırlar. Düzdür? Hətta baxın, insanlığa qarşı cinayət sayıla bilən əməllər var da. Məsəl üçün, tutaq ki, kommunikasiya xətlərinin, elektrik stansiyalarının, su təminatının vurulması hətta müharibə aparan ölkələrdə qadağandır. Trump açıq-aşkar deyir ki, biz oranı daş dövrünə qaytaracaq. Bu ifadənin özü artıq Beynəlxalq Cinayət Məhkəməsində o insana qarşı cinayət işinin açılması üçün əsasdır. Və yaxud da Amerikanın müharibə naziri deyir ki, biz ordumuza bu mənasız, belə deyək də, Cenevrə müharibə qaydalarına əməl etməmə tapşırığı vermişik. Yəni bizim heç bir müharibə qaydaları yoxdur. Biz nə istəsə eləyəcəyik. Yəni bunun özü belə, məsəl üçün, həmin adam haqqında cinayət işinin, çünki sən artıq insanlığa qarşı, belə deyək, bir soyqırıma çağırış edirsən, müharibə qaydalarını saymadığını elan edirsən. Yəni belə bir dönəmdə heç kim arxayın olmasın ki, yox, biz Azərbaycanın üç rəngli bayrağımız var, orada sərhədimiz var, kim bizlə nə işi var. İzah edə bildim, yəni belə deyil. Yəni günü orta vaxtı gələrlər, işğal da eləyərlər, bayraq da sancı. Təbii biz indi vuruşarıq, torpağımızı qoruyaq, başqa məsələ. Yəni bu qədər xaotik bir dönəmdə yaşayırıq. Bu qədər vəziyyətin qarışdığı bir dönəmdə. Məsələn, Putin Paşinyanı çağırır, deyir, mən istəyirəm ki, sən orada Rus pasportu olanlara icazə verirsən. Yəni bu başqa dövlətin işdə birbaşa müdaxilə. Yəni biz bilirik, olurdu müdaxilələr. Pərdə arxasındadır. Daha kameraların qarşısında, insanların qarşısında çıxır, deyir ki, sən niyə mənim adamlarıma imkan vermirsən, seçilsin? Söhbətə bax. O da açıq-aşkar buna cavab verir ki, biz demokratik ölkə, bu da bunu avtoritar deyir. Yəni biz bu qədər artıq açıq, kartların açıq oynanıldığı bir dönəmdəyik. Və yaxud da ki, İranın özü deyir ki, bütün o beynəlxalq sular haqqında qanunu ayaqlayır, deyir ki, mən ümumiyyətlə müharibədən sonra Hörmüz boğazını pullu eləyəcəm, keçidi pullu eləyirəm. Hansı ki, o beynəlxalq sulardan istifadə haqqında beynəlxalq hüquqa ziddir. Onda hamı, hər bir ölkə öz ərazisindən keçən boğaza haqq qoysun da. Yəni olmaz axı elə. Yəni görürsünüz, belə bir qarışıq, xaotik zamanda yaşayırıq və təbii ki, burada həm də ölkələrin daxili dinamiklərdir var. Məsəl üçün, Putin görəndə ki, məsələn, Paşinyana təsir eləyənmir, artıq daxildən ona təsir eləmək istəyir. Elə də Azərbaycana, elə də Türkiyə, elə də Amerika, İsrailə fərqi yoxdur. Yəni İrana baxın, bir tərəfdən təyyarələr Tehranı bombalayır, bir tərəfdən Ərdəbili, Təbrizi bombalayır, amma paralel olaraq nə deyirlər? Çağırış edirlər ki, çıxın küçələrə, çıxın rejimi dəyişin, filan eləyin. Yəni daxili dinamiklər deyək də, daxili o həssasiyyətdə önəmlidir. Biz Azərbaycan olaraq bunu da dəyərləndirməliyik. Hibrid müharibələrinə qarşı hazır olmalıyıq, xarici müdaxiləyə hazır olmalıyıq, daxildə 5-ci kolonların fəaliyyətinə qarşı hazır olmalıyıq. Yəni, ən hazırlıqlı olmalı olduğumuz bir dönəmdən keçirik. O, uşaqların ən həssas dönəmi, o yetkinlik dönəmi olduğu kimi, dünya indi yeni düzənin yetkinlik dönəmi keçirir. Yəni, o baxımdan da Azərbaycan həssas olmalıdır, diqqətli olmalıdır. Mənə görə, yəni bizə görə, AK Partiyaya görə bütün addımlarımızı birmənalı olaraq Türkiyə ilə koordinala atmalıyıq. Bütün addımlarımızı. Hətta məsəl üçün məndən olsa, məsələn, hansısa bir dövlətlə qaz, neft anlaşması edirsə, onu belə koordinali eləməliyik. Çünki bizim o dəstək verdiyimiz dövlət Türkiyənin əleyhinə hansısa fəaliyyətdə bulunmuş ola bilər. Biz elə bilin özümüzün qardaş ölkəmizin düşməninə dəstək vermiş kimi görsənə bilərik.